Biləsuvar rayonunda körpə qaynar su ilə dolu qazana düşərək yanıb. Hadisə rayonun Bəydini kəndi ərazisində baş verib. Belə ki, həmin kəndin sakini yaş yarımlıq Lila Sülüddin qızı Zeynalova qaynar su ilə dolu qazana düşərək yanıq xəsarətləri alıb. Körpə Biləsuvar rayon mərkəzi xəstəxanasına yerləşdirilib. Körpüyə ilkin tibbi yardım göstərilib, vəziyyəti ağırdır. Fakla bağlı araşdırmalara başlanılıb. Şalə Bayramlı, Sərrah Mirsəfəroğlu, Səs TV, Biləsuvar.